Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalındasınız və qarşıdan gələn yeni iliniz mübarək olsun. Və görürsünüzsə, balaca keçər oğraşı görürsünüzsə, deməli, şeytani bəbiş qayıtdı, bəli, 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 şeytani bəbiş qayıdıb və nətərsən keçər oğraş. Get uşağa yemək gətir, görürsünüz, deməli, şeytani bəbişin davamı çıxdı, yəni artıq boynun davamı var. Eyni cümləni iki cür dedim də, yəni prost. Halal, gözəldir, gözəl video başlanğıcı. Nəysə, görürsünüz də hər yeri görürsünüz bəziyiblər, yeni il ab havası falan, nədir bu? Hə, neçə dənə top götürüb keçirmişəm. Aaa, keçəlini sən buradan keçirə bilərəm, bax indi. Gedə yaxşı, gedə yeməyini götürək. Nədir bu? Nə? Nə qardım, ala? Təzə nəsə əlavə eləyiblər. Belə toxundum deyir, kiminsə ruhunu azad elədin. Amıq sən əl işlərindir. Veee, bir də... Yaxşı, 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 yaxşı. İki, ləzzət eləyir, eləmi sənə də? Gör mənə necə ləzzət eləyir. Üç, yeddi uğurlu rəqəmdir. Gəlin, yeddi eləyək bəst. Hey, ləzzət eləyir. Uş, ha, yaxşı, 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 elə baxmamıq. Uzan stolda gəlləm. A, yox, ey, xala... Özün durdun olasan, elə şey də bacarsan ki... Biz gedəndən dən xeyli şey öyrənmişsən, ha sən təzə. Xaladinik burdadır. Təzə şəkillər. Bax, butulkanı bildim. Hə, uşaq ver butulkanı, ala. Hehe, ay belə, hehe, altını batırdı, yaxşı gəl. Gəl, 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 sən təmizləyək altını, qoy görüm bura. Ay, yox! Bu nə dala? Aa, bir şey dala. Nə pis səs çıxdı la. Ay, yeni şey götür, pampers götür. Ay, bilə, yadımdadır bura, yadımdadır bura. Və oğraşa, götü poğlu oğraş orada dayanıb. Gəl bura, sən nə vaxt bura gəldin, gəl. Gedək, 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 tötəşini təmizləyək. Rahatlaş səndə, mən də rahatlaşım. Bıraq da, hə. Vəsə, sən də xoşbəxt, mən də xoşbəxt, gedək. Hə, uşağı deyir, apar kravata, yaxşı, aparaq kravata. Bir dəfə də buradan tullanaq. Ayağını, ayağın qırılsın, ayağını çək. Qəşək. Qapını da ört. Örtdüm. Vəsə, gedək valideynlərini gözləyək. Matras, matras yox, televizora baxa-baxa, gedək. Bə, oğraş, ağlama, gözlə gəlləm, gözlə, gözlə, gözlə gəlləm, gözlə, tələsirəm, yanına qaçıram. Sən nə təraşdın, amıq qapın özün? Nə tər yəni, ala? Bu oyunu bir il bundan əvvəl oynamışam, yadımda deyil, nə qarmışam, sən oy bilə, o, gəl, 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 qucum ələ, gəl, qucuma, gəl. Gidik qucuma, ə, gözlə bir dənə, birinci bunu şey eləyək. Həh, uzan. Başqa, şığı söndür. Burada sən də amıq yəqin ki. Televizərə bax, yaxşı, baxaq da oturaq, televizərə baxaq. Baxaq. Otur da. Aha, gecə 2. Bizim balaca amıq televizora baxır. Hə, yemək istəyirsən sən. Cüddüs. Yox, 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 yox. Yə bilirəm bu hara gedir. Sən... Açar. Mamanız adı gözləmirəm. Lazım deyil. Görüşərik. Pulu kartıma köçürər. Ha, tok işləmir. Nəysə, qaçanmadım. Türlə demiş, ucuz atlata bilmədim bu dəfə. Gəl, yaxşı, gəl, gəl, sən paltarını dəyişim. Gəl, gedək. Yenə bir butulka yemək içən kimi, yeyən kimi sırası altını batırır. Dözə bilmirə bir etcə. Bu niyə... Durmur. Hə, otur da amıq. Hə, yeni pampers götür. Bax, baxıram ha sənə.
Baxıram ha sənə. Baxıram. Gözüm səndə damıq. Sən elədin elə onu oğraş. Normal uşaqlar belə şey eləmir. Pampersara getdi. Pampers hanı? Nəhlə şeytana Pampers hara apardı var e. Ay sənin ananı, o nə gözlər idi amıq. Bütün tüklərin biz-biz oldu ala. Ay bilə, istəmirəm ala. Oy. Oy, oy, deyəsən öz altımı dəyişməli olacam. Hanı Pampers? Fox-sa deyilə mən olar, sakitsə gedək. Xahiş edirəm. Al. Uzan damıq, hə? Bülə, xiyarın gözlərinə bağla. Böyüyü və biz gedəndən. Belə də ki, uşaqdan niyə qorxuram? Lap şeytan olsun. Biz belə şeylər xoşlayırıq, şeytanı bəbişlər falan. Gəl, gəl, mən həmişə belə qeyri-adi şeylə dostlaşmaq istəmişəm. Belə qeyri-adi insan şuurundan ötə olan varlıqla. Gəl, bura da götür. Hə, hə sakitləşdirdim. Şo? Bunun içindən tollanmaq istəmirsən? Oy, oy! Deri yedizdir məni. Problem deyil də yedizdirim. Problem deyil. Oy, oy, nə dala bu? Ay, yedizdir məni. Heç arxama çönüb baxmaq belə istəmirəm. Nə? Oy. Gəl sənə qurban gəl ala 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 ye. Ye ye sakitləş ye sakitləş. Nə tər iylədibsə buna bax hər yer sarıdır. Hər yer iylənib. Ay sənin ananı. Ey. Eləmə. Amıq. Bəli, anası ilə öldürəcək mən belə görüb. Anası öldürəcək. Deyəcək, uşağı mən sənə belə vermişdim. Aspirinus tetrasklinus. Sanctum spiritum. Trigintaseptem. Vini vidi vici. Carpe diem. Nəm, ala, ala. Uf. Sözlər işə yaradı. Gəl yağış gəl. Fikir ver bizim oyuncu baş qəhrəmanı heç belə vecinə deyil, yəni ki nə baş verir, bu nədir? Bəlkə basım çıxım, qaçım, gedim də, yəni. Gedək, gedək, gedək sən yatırım, gedək. Yaxşı. Shit. Oy. Sən kimsən ala? Gecəniz xeyirə. Şo? Mən amıq o gördüyüm şeyləri bir də təkrar eləmək istəmirəm. Ona görə sağ ol. Ay nəhlə şeytan uşaq mənim burada da mı tapacaq? Hə, nə oldu? Hamısı uşağın işlərdi, bax. Hamısı uşağın işlərdi, bax. Oğraşın gələk yeməyini verib çıxardım evdən. Aha. Aha, oyun bizə deyir ki, bu ağ dovşanın arxasıca get, o sənin çıxışı aparacaq. Yaxşı. Nə?
Ay sen. Of. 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 Eyni pox oldu. İndi başka evde prosto. Sakitler Septem. Sen güclüsən. Uşağın elinden bir tane açar almaq problem değilmiş. Burası uğraş teleport edilmiş. Hı-hı. Ah vinil falan. Bu ne de la? Mahnı oxuda bilirik. Mahnı oxudan anı? Hə, bir tane burada. Mahnıya gələcək məncə. Gəl amıq, gəl. Nəysə, uşağı tuta bilmədi, alınmadı. Bu nədir? Nə verəcəm onu da? Böyle enerjitik. Balaca, gəl mən sənə qarpız verim, balaca. Gəl qarpızla dəyişək açar, haradasan amıq? Unitazaza da... Gözə sən tapım, sən sevin ki unitazın qapağı bağlıdır, yoxsa sən unitazın içində çimzdirərdim. Gəl qarpızla dəyişək. Cındır balası. Aaa, şəkilləri yerinə yerləşdirməliyəm ki, düzgün mahın... Proqraşı tutmuş deməz qal. Bildim, bildim. Şəkilləri düzgün yerləşdirməliyəm. Ki, axırda mahını ifa edeyim elə. Burası bu kağızlara yerləşdirməliyəm. Bu deyir piano üçün deyil. Corab. Kimin evi dala bura? Aha, üçüncü kağız qaldı. Üstündəki işarələrə baxın, 100% bu bəbişin nəsə sakit eləmək üçün bir şeydir. Oğraşa bax, biz dolu bir prosto. Nə dolu bir bizi? O bir kağız anı, hə bu da piano. Kings, a kralın laylası. Yaxşı. Oh, gəldi oturdu amıq. Nə baş verir vəbşi sizin bu... Oy. Oy, nə pisdəydi ala. Bu nədir? Oh. Belə temalar da var. O qarpızı hər ehtimala qarşı özümdən aparım. Qabağıma risk çıxacaq uğraş. Qorxudacaq məni. Səsə bax, səsə bax, səsə bax. Oo, bu nədir ala? Qarpızı naxaq gətirdim. Aha. Ha, qarpızı təpliyə-təpliyə çıxardıram. Zor. Bir dən qarpız lazım olar. Oy. Nəsə fıss elədi, amma baxmadım deyə qorxutmadı məni. Gəl, amma hazırlaş. Qarpızı da tələdim, çıxartdım. Haradasan amıq? Digə. Nə qəşəm musiqi dala. Vso, qaç, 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 qaç. Vso, heç olmam kimi. Qaç, qaç, qaç. İkinci mərtəbə getmişik hala. Ayda, işıqlar yanmır. Həbtə buradan. Piyada çöyüş nə? Piyada dediyimiz pilləkənlə çöyük də yəni. Uşaq bizə qoymayacaq elə pilləkənlə çöyük. Aha. Ay, qapını bağladı. 43, bir də neçəsə. Ah, burada da mı tapmaca la? Ha, bunu bildik. Bir dənə də bənövşəyə lazımdır. Bu mavidir, bənövşəyə hanı bəs? Aha, 43, bir də nəsə. Ha, hardan bilim nədir burada?
Ay senin arkamızda delen uğraş. Geç. Bile ne tel elədin oğlum, hadi öyrət. Yaxşı. Necə eləyəsən, oğurlamayasan bunları hamısını. İşləmir, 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 işləmir. Belə bir-bir də, yəni belə. Aa, tapdıq, 17. Mamana salam deyərsən, dəva. Əylənir ey uşaq hələ. Aha, gedək. Ay, salam bəbiş, necəsən? Qaçış yox deyir. Bax, küncə bax, gördüm səni amıq. Sən get-gedə lap qorxulu olmağa başlamısan, ey amıq. Ayda biz 3-cü mərtəbədə eləmi hələ. Ayda, ayda. Oa! Amıq! Qaç amıq. Yox, qaç amıq, qaç. Qaç, qaç amıq. Sarı. Cundura bax, tapmacalarına bax yarın. Basamaq düymələri. Ay sənin ananı. Ya səbir. Niyə də amıq? Niyə də? A, eyni otaq prosta... Al, boğazında qalsın, öl ilə. Yəni, altına batırdı, qeydək yaxşı. Of. Of, da sənin. Götü poxla elə baxırsan, elə divanın üstünə otur, nənəm götü poxla. Amma xaran açardı bu. Mən 16-nı dəyişmək istəmirəm, açıq deyirəm. Vaxtında... Aha. Aha. Yorğunsan amıq. Mən elə gəl ki, onu eləməməliyəm, əl vurmamalıyam. Oy, nətər elədin, ala onu. İndi bunu gəl cəhənnəmə göndərilər, cəhənnəmdə heç kim götürmür də bunu. Düz sıfatımıza çırptılar, ey uşağı. Yox, istəmirəm, istəməz, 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 istəməz. İstəməz. Oy. Yox, sən axırda qoymalıyam. Başa düşmədim. Eyni şey olur. Nəyisə səhv elədim, nəyisə səhv elədim. Yəqin uşağı götürüb yatıstırmamalıydım bu qədər.
Oy. Baxmamalıyam televizor elə. Oy, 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 yox, baxmıram. Yox, yox. Uju. Yox. Yox, mən sağa baxmıram. Buna da la. Heç xoşuma gəlmir. Heç xoşuma gəlmir. Oy, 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 maması gəldi yəqin ki. Uşağın özü belə ki, valideynlər görünədi. Oy, hər yerdə gözlər var. Hər yerdə pıçıldılar. Amcam, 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 dolların kursu. Aha, o nədir la? Bu nədir? Oy, oy. Bu nədir la? Bu nədir la? Kraldır bu indi. Gəl, gecənin xeyrə kral, kral. Oy, şəkil. A. A, düz eləmədim. Yaxşı. Yaxşı, yaxşı. Mən bu dəfə toxunmayacağam. Kilsədir bura, Allah nədir bura? A, uşağı ora atmalıyam, ha? Yaxşı. Yaxşı. Gedək. Bay bay. Aha. Nəsə qorxulu bir şey baş verəcək. Çox sakitləşdi çünki. Aha. Xoşuma gəlmir hara gedir bu. Çıxışa gedir amma heç də çıxış olmuyor. Sənin sağ sol. Oy, bırax. Ah. Getmədir. A. Qatarları xoşlayır, nə bilim, qatara götürdüm ona görə. Ay da, bırax gedim də, nə olar ki? Balaca nə dolamısan da məni. Oy. Oy, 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 qaçma tutma oynayırıq. Heç ləzzət eləmir. Oğraş nə boyda da la? Yox! Yox, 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 yox! Sən qaça bildik? Qaça bildik! Huh! Baxdığınız isə Şeytani Bəbiş 2 idi, yeni il qabağı, daha doğrusu ondan daha əvvəl update eləyiblər, amma indi bir yeni il qabağı buraxılış olacaq. Bir daha təbrik eləyirəm hər birinci yeni il münasibəti ilə. İzlədiyiniz üçün təşəkkürlər. Ümid eləyirəm ki, Şeytani Bəbişin davamı gələcək ki, burada yazılır, gələcək. Gələcəksə yeni videolarda gələcək. Mən isə sizinlə sağollaşıram. Növbəti videolarda görüşənə dək.